Sefka Bincisen salamlayım ve efirde olan bütün izleyicilerimizi salamlayıram. Her birinizi hoş gördük değerli izleyicilerimiz, Şans Show'nun izleyicileri. Bugün de her günkü kimi, bak böyle sizin karşınıza enerji dolu gelmişim. Mengumu, neyse hemkarımı görebilmirim. İsteyerdim oyunumuzun, böyle verilişimizin şartlarını sizden bir de hatırladım. Demeli, her gün aktif oluruq. 88-78'e mesajlarımızı göndəririk. Nə istəyirsiniz yazın. Amma göndərmək şərtilə. Və hər gün 2500 uğrunda, yəni mübarizə aparırıq. Bizə zəng edirsiniz, mesaj göndərirsiniz. Və avtomobil qazanmaq üçün isə avtomobil yazıb. Hər gün 88-78'e, bax bu bizim gözəl Nivuşkamızı, yəni sahiblənmək üçün mütləq aktiv olub, bax, bu mesajlarınızı göndərirsiniz və bizi hər gün izləməyi unutmursunuz. Amma həmkarım Yusifi görmürəm və çox narahatam. Ay, Sevka, qo, gəlim sənin yanına görüm. Yusifdən xəbərim var sənin. Hanı Yusif? Yusif gəlmir Mirlişə? Yoxdur Yusif. Yoxdur? Gəlməyəcək? Yəqin ki, yoxdur, görünmür. Elə şey olar, bəs veriliş başlamış. Yəqin gəlməyəcək də sən... Durdan. Xəbərin yoxdur səndə. Mən də xəbərim yoxdur. Amma görək... Bu nədir? Hər vaxtınız xeyr olsun, hörmətli tamaşaçılarımız. Xoş gördük hər birimizi. Yusif deyil bu? 88-78 SMS göndərirsiniz. Həftə içi 2500 manat qazanırsınız. Qumu necəsən? Hardan gəlir sənin səsin? Yusif, mən sən görmürəm. Mən sənin yanındayım, Qumu. Haradasan? Görmürəm axı yanımda səni. Seva məni görməyə bilər. O dünyanı demək olar ki, yaxşı görmür hələ ki. Bəs sənə nə olub, əzizim? Axı, mən sizin tam yanınızdayım. Yoxsan, Yusif, yoxsan sən. Onda diqqətlə, Qumu, latodroma baxırsan və latodromu mən işə salacam. Və hiss eləyəcəksiniz ki, mən oradayam. Diqqətlə, latodroma bax. Ay, qız, bu latodrom tərpənir doğrudan. Yusif, sən ruha dönmüsən. Mən Yusif, haradasan sən? Bu necə fırlanır belə? Görmədin məni? Ay da, bu da başımıza gələcəkdir, Sevka. Qumu, hər zaman avtomobildən danışırsan. Hə, avtomobil. Mən istəyirəm avtomobili. Ay, Yusif, çıx görək, sən haradasın, ürəyim partladı, ruha dönmüsən. 88-78-ə avtomobil yazırsınız. Avtomobil yazıb göndərirsiniz. Və bu gözəl avtomobilə sahib olursunuz. Qumu, sən hələ də məni görmürsən? Yox. Onda diqqətlə avtomobilə bax və mən avtomobili qapısını açacam, əzizim. Baxıram, baxıram, amma görmürəm səni. Bu necə ola bilir, bu necə ola bilir? Mən başa düşmürəm. Yenə də görmədin? Yenə də görmədin? Yox, görə bilmirəm səni. Hadasan? Aha, onda yaxınlaş latodroma. Bəlkə maşının içindəsən? Burada da yoxdur. Yaxınlaş latodroma. Mən bugünkü verilişi başa düşə bilmirəm. Yusif hardadır, səsi hardan gəlir bunu? Latodromun yanına baxaq görək. Və 88-78-ə yenə də, əziz dostlar, SMS göndərirsiniz, 2500 manat qazanmaq şansını əldə edirsiniz. Beləliklə, mən studiyadayam və sizi salamlayıram gözəl musiqi sədalar altında. Sha-la-la-la,
na mina Havana Havana cucanela sha la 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 when na na mina Havana Havana cucanela sha la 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 hey what can you buy it up bolo bolo Havana what can you be what can you buy it up bolo bolo Hər vaxtınız xeyir olsun, əziz dostlar. Necəsən, Qumu? Elə bildim səni itirmişik, ruha dönmüsən, nəyəsə bilməm, səsin gəlir özün yox. Sən görmədin məni. Yəni, mən onu başa düşürəm, ay Qumu. Bu, dünyaya sadə baxışlarına var. Yəni, bu eynək ona imkan vermir kimisə görməyə. Axı, sənə nə olub, əzizim? Amma mən də görmədim. Görmə, buradasan deyirsən, baxıram, görmürəm. Latodrom tərpənir, maşın açılır. Dostlar, mən buradaydım mı, əziz dostlar, mən buradaydım mı? Bəli, mən buradaydım, amma nədənsə görmədilər. Yəqin bugün də mən dünyaya bir başqa baxdım, bir fərqli baxdım, ola bilər. Ola bilər və biraz öncə həmkarım qeyd elədi. Bugün, əziz dostlar, 2500 manat, mən inanıram və hiss edirəm ki, kimsə 2500 manatı qazanacaq. 88-78-ə SMS göndərirsiniz. O ki, qaldı Qumunun avtomobilə, belə deyək də, Qumunun qara canavarına. Balasına. Necə demişdi? Balam. 88-78-ə avtomobil yazıb göndərirsiniz. Sizin də canınız qurtarır, bizim də canımız qurtarır bu avtomobildən. Mart ayının 21-i. Mən bugün xüsus olaraq təşəkkürümü bildirmək istərdim bizim dəyərli sponsorumuz Omega taksi xidmətinə. Bu barədə ətraflı məlumat verəcəm. İrəliyən dəqiqələrdə reklamlara ayrılarkən möhtəşəm bir kampaniya gələcək Omega taksidən. Mart ayının 2-si, Qumu. Mart ayının 2-si. Bax, bu studiyada Latodrom qarışdırılacaq. Onların özəl bir günü olacaq, onlar üçün həsr edəcəyik. Və həmin Latodromda bugünə qədər Omega taksidən kim istifadə edibsə, Bakı şəhərin ərazisində də, yəni, kim istifadə edibsə, kim daha çox istifadə edibsə, həmin insanın nömrəsi oradan çıxacaq. Və səncə nə qədər pul qazanacaq? Ay, başımı tutum. 10 min manat! 10 min! Təbii ki, belə yarışlar, belə məbləqlər hardadır? Yusiflə Qumunun verilişində şans şoda. Bravo, eşq olsun. 2500 manat da barədə öz qüvvəsindədir, ha. Və əziz dostlar, istəyirəm qonağımızı təqdim edək. Bugün hətta qalibimiz də gəlib, bax Qumu. Dünən Aysel adlı xanım yadındadırmı? Super onxanasını tapdı və 30 litr benzin 2 nəfərlikdə şam yeməyi qazandı. Ay, nə gedər, nə gedər. Öz qohumunu göndərib, öz yaxınını, əzizini. Çünki özü imişlidədir, Aysel xanım. İndi əlaqə quracaq və onun da hədiyəsini təqdim edəcəyik. O ki, qaldı bugünkü dəyərli sənətçimiz, dəyərli dostumuz. Kim gəlir, kim gəlir? Elxan Qaraxanoğlu gəlir. Hər vaxtın xeyri olsun, Elxan. Xoş gördük. Xoş gördük sizləri, Yusif. Qumral xanım, təbrik edirəm sizi. Sağ olun, çox sağ olun. Yeni projeniz uğurlu olsun. Daha doğrusu, siz yeni qatılmışsınız, amma biz ilk estafetdə, ilk verişdə mən olmuşdum. Yəni, bu şansı oyunumuz. Doğrudan, bu şans onda ilk dəfə, ilk qonağımız. Uğurlar arzulayıram sizə. Doğrudan, Yusif dəvət edəndə sizin gəlişinizə ilk verilişimdir bu. Xeyirli uğurlu olsun inşallah. Maşallah ki, bir-birimizə yaraşırsınız və verişə yaraşırsınız. Və həmişə mən deyirəm ki, Tərənə xanımdan Musa müəllim mənim böyük bacı qardaşımdır, o da mənim bacımın balasıdır. Salam, verik bu arada. Onlar mənə çox sevilir, həmişə deyirlər ki, Elxan, hara itirsən sən, sən səhnəyə yaraşırsan. Bəli, hər zaman. Hansı ilməsində görsən, qapıdan çıxanda onu mənə deməlidirlər, mütləq mənə deməlidirlər. Mən salam verəm olar, sizin valideynəni salam verəm. Siz də bizim elə qardaşımızın, bacımızın balasısınız. Xeyirli uğurlu olsun və musiqimiz səslənsin Dünya TV-dən, dünya boyda ürəyi olan izləyicilərimizə. Eşq olsun, bravo. Şimdi bir ateş böceği gibi yanıyorum duygularımla Bak titriyor bedenim alışkın değilim sensiz uykulara Gece olsam sana koşsam yıldızlar gibi parla Alev olsam öyle yaksam ki beni hiç unutmazsa Başka hiç kimseyi sevmem ki ben
ateş böceği gibi yanıyorum duygularımla. Bak titriyor bedenim, alışkın değilim sensiz uykulara. Gece olsam sana koşsam yıldızlar gibi parla. Hani olsam öyle yaksam ki beni hiç unutmazsa. İlle de sen, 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 ille de sen. Senden başka bugün bunu bazardın. Çok çok bəli, güzel. Bazardın. Teşekkür ederim. Var olun. Enerji dolu yine başladı. O, mütlək bugün güzel olacak. Ve hiss eləmişik ki 2500 manat bugün gedəcək Elxan. Elin düşərli insan. Evet, Qonaq xanımın ilk verilişe gələn dönəmdə mən baxdım ilk verilişe. Qonaq ismində gəlmişsə daha az değildiniz. Yusuf deyir ki Elxan Qaraxanlının orada nömrəsi var. Digər sənəşlərin nömrəsi var. Mən də sayıram doğrudan orada. SMS göndərə göndərə göndərə. Doğrudan bir gün qismət ola çıxardaq sənin nömrəni. Sənin də canın. Mən necə həyəcanlanıram ki birdən Öskan arxasında olaram. Evdə oturub rahat baxıram. Bir dənə verilişi qaçırmıram. İndi biz mehriban düşmənləri idi. İzləməliyəm bunlar. Çünki çox sevirəm Dünya TV-ni. Bütün günü oturub Dünya TV-ni izləyirəm. Və məhz 17-15-i göstərən kimi çevirirəm dərhal. Və siz deyirsiniz ki, Qumran xanıma ki, falan kəsin, falan kəsin, falan kəsin, falan sənəşlərin nömrələri var. Mən orada deyim ki, nömrə yox, nömrələr. Nömrələr, doğrudan çox nömrələrdən nömrələrdən SMS göndərməmişim. Harada sizin nömrə tapıram, hamısına SMS göndərirəm. İnşallah qismət olar. Mən Niva'da sürəcəm inşallah. Aa, xoş deyirsən Niva'nı. Bura kim gəlir göz qoyuram mənim Niva'ya. Necə işləyə bu, mən başa düşürəm. Gələn gündən deyir ki, mənimdir, mənimdir. Allah eləyə, yəni mart ayının 21-i tez gələ, əziz dostlar. Siz bizi niyə yüzə qoyursunuz? Qardaş qızı, bacı qızı, dayı ilə. O deyir mənimdir, sən deyirsən mənim nə var dostlar, mənim nə var, mənim nə var. Biz tutup sana bağışlayarak onu, hediye eliyarız. Eliyarsız yani. Bu mu? O yeğe biz meydan başka hepsine bağışlamır adama. Maşallah olsun. O günlər ağzım sulandı. Qumu xanım dedi, gedəcək Brent. Ha, Brent House. Orada nələr var, nələr. Və əziz dostlar, reklamlara ayrılacaq. Çünki iştahım açıla bilər. Ola bilər. Brent House-da sizdən. Qumu, indi, indi qohumçuluq əlaqələri yarandı, yəni dərhal göndərsən istirahat eləsin. Hədən o var, dincəlsin də, istirahat eləsin. Mənə Nivuşkanı udub verəcək. Reklam. Yo, yo, demə, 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 demə. Mən müraciət eləyəcəyim yer var idi. Mən də sizi çox sevirəm, Təranə xanım. Usam əllim, mən də çox sevirəm. Vallahi çox sevirəm. Burada salamlayırıq. Vallahi ürəkləri safdır. Hansı el məclisində qaçırlar, tələsirlər. Qapıdan çıxandan mən girirəm artıq mənə proqramını. Böyle, sən niyə etmirsən, sən efirə yarışsan, maşallah, maşallah. Evi qaçırlar maşına. Görürsən, tək biz demirik. Elə insanlar sevməmək olar, yəni qəlbi təmiz. Çox sağ ol. Kinsiz, kudurətsiz. Mən əyləşim. Amma əyləşirsən. Yaxşı, əyləş, əyləş. Eləşsin, biraz dincəlsin, deyir Xan bəy. Və əziz dostlar, mən xüsusi təşəkkürümü bildirirəm artıq bugündən bizlə əməkdaşlıq edən Omega taksi sifarişi şirkətinə. Və bilirsiniz, onların belə bir kampaniyası var. Mart ayının ikisi, çərşənbə günü. Onlar mart ayının ikisinə qədər iki ay ərzində, bax bu iki ay ərzində kim daha çox
taksi sifariş versə, həmin o taksidən istifadə eləsə, onların nömrələri qeydiyyata alınır və mart ayının ikisi bu Latadromda bizim yarışmamız yox, onların yarışması keçiriləcək və həmin nömrələrin içərisindən bir nömrənin sahibi 10.000 manat pul qazanacaq. 10.000 manat. Bu dəqiqədən, bu andan etibarən başqa taksi xidmətinə zəng eləmək, sifariş verməyə ehtiyac yoxdur. Bakıda yaşayan dostlarımız, Ulduz 0404, Gəncədə yaşayan tamaşaçılarımız, sakinlərimiz Ulduz 20-20, Sumqayıtda yaşayan tamaşaçılarımız isə Ulduz 65-55 nömrəsinə zəng edirlər, taksi sifariş verirlər. Hətta belə bir məqamı diqqətinizə çatdırım ki, konturunuz olmasa belə, konturunuz olmasa belə həmin taksi xidmətinə istifadə edə bilərsiniz. Onlar dərhal sizə zəng edirlər və hardan hara getmək lazımdır. Çox da sərfəlidir, qiymət çox sərfəlidir. Məsələn, elə bax, buradan sifariş verin Sumqayıtdan Bakıya. Baxacaqsınız görəcəksiniz sizə nə qədər sərfəlidir. Əsas da 10.000 manat qazanmaq üçün, əziz dostlar, elə bu dəqiqədən, bu andan etibarən yalnız və yalnız Omega taksi xidmətindən istifadə edin. 2 ay vaxtınız var. 10.000 manat. 2 ay vaxtınız var. 2 ay. Yenə dəli oluram, mən yenə də... Amma biz istifadə eləyə bilmərik, ha? Maşın, ha? Maşın istəmirsən artıq? Yox, 10.000 istəyirəm mən də. Təşəkkürlər bizim təşkilatı dəstəkçimiz Kinga. Bütün məhsullar 50% endirimdədir, əziz dostlar. Ən xüsus DSP firmasından məxsus xəmir yoğuran mikseri sifariş verirsiniz və üzərində Türkiyə istehsalı olan Carolina ütü masası sizə pulsuz şəkildə hədiyə olunur. Əlaqə nömrəsi 070-777-0303. Biz gedirik onların yanına, yəni reklam rejissorlarının. Sonra burada olacaq. Beləsi olmayıb. Taksi sifarişinə görə 10.000 manat qazan. Omega taksi sifariş et. Müsabiqədə hər sifariş iştirak edir. Ulduz 0404-də zəng et. Tez gələcəyik. Qiymət 1 manatdan. Getməsin. Nə Asəfə, mən bununla bazara bilmərəm. Bu gündə yey biçir, oradan, hardan, Brent House-dan yey biçir, enerjisi var. Mən yetimlə yey biçirəm, elə qoyursam bu musiqilə, mən neyini çatdıra bilərəm buna. Ay. Yox, hələ parmamışam. Qumu deyir ki, həftənin cüt günləri oraya getmək olur. İndi həftənin də cüt gününü tutuzduramıram hələ ki. Hə, indi sabah 6-cı gündür, zəng eləyəcəm, deyəcək ki, bu nömrəyə zəng çatmır. Sahibi özü Brent House-dadır. Ailə öz həyat yoldaşına yəqin gedib orada şamil. Nüşmanə olursa, biz də bir gün gedərik. O kağızın birində mənə versin, mən də gedin. Biz də pensiyamızı alanda gedərik. İnşallah. Və heç bir qohumçuluq əlaqələri tanımayan Yusuf Arifoğlu indi narahat edəcək Elxan Qaraxan oğlunu. Yaxınlaşırsan bizə, əzizim. Mən Yusuf, yaxınlaşdıqca Kingə təşəkkürümü bildirmək istəyirəm. King gözəl mənə hədiyə bəxş elədi, sağ olsun. Hamı bilir ki, mən qəhvə xəstəsiyəm. Təbii ki, qəhvə üyüdən mənə aparat bağışladılar. Yəni, şərt onun dəyərində deyil, amma onların mənə qarşı olan diqqəti və mən də onları Instagram səhifəmdə təşəkkürümü bildirdim. Bəli, təşəkkürümüzü bildirdim. Var olsun, King elə Kinglərə layiqdir, padişahlara layiqdir. Bəli. Neynirik? Qumu, neynəsin?
Deyəsəniz bunun yaxın gəlmək istəmir. Bitdi də. Hər dəfə yaxınlaşanda. Qohumçuluq bitdi. Gəl. Ay, yox, ay, fikrim bilirsiniz hardadır. Elə o 10 minə getmişəm. Hə, yadıma düşdü. Oradan əziz dostlar, bu arada deyim, Omega çıxarmaqdan qorxuram. Omega taksiyə sifariş verirsiniz, möhtəşəm. Öz nömrəmi çıxarmaqdan qorxuram. Elxan bəyin nömrəsi. Ola bilər. Əgər çıxartsan, səni çıxardacaq studiyadan kənara, əlaqə yaradacaq canlı. Yox, belə oynamaq olmaz bilirsən. O məşrubat deyə 5000 manat pul xərcləmişəm. Beləliklə Əlimiz yüngül olsun. Amin. İnşallah. Amin. Bu gün inanıram ki Azərbaycan xalqı gözəl xalqdır. Kim udacaqsa bizdəndir. Mən İnşallah. Sevinirəm hər kəsin buna. Baxmayım və Baxma, bəli, bugün belə eləyirdiniz də deyəsən. Mən biraz əl əyriliyim var. Beləliklə. Lab dibindən götürsün. İlk şanslı tamaşaçımız. Həftədə bir. Əziz dostlar, vallahi billahi hər birimizə 2500 manat lazımdır, vacibdir. Biz sizinlə əlaqə yaradırıq. Siz son dörd rəqəmini söyləyin. 78-83 Deyərlər dilin qurusun, ona görə söyləmirəm. Burada əlin qurusun, dilin qurusun. Onsuz da kimin nömrəsini çıxartmırsansa deyirlər, ondan narahat olma. Getdiyim. Daha bir nömrə çıxardaq əziz dostlar. Amma mən aşan sizin qonağınız olmuşamsa, udanlar olub. Hədiyə qazanlar, bəli, hədiyə qazanlar olub. Bir bəy 2500 manat udu, səhv eləmirəmsə. Nə gözəl, nə gözəl. Hətta növbət dəfə dəvət elədim, yox, hələ tezdir. Çünki tez-tez olmağı sevmirəm bir verişdə. Amma bu veriş mənim ən çox sevdiyim verişdə. Burada da çıxıb, İlxan bəy, burada da çıxıb. Burada şanslıdır, çıxardaq, gəlin, bunu da göstərim. Burada şanslıdır, Yusuf müəllim, buyuruz, ikisini də birdən. 2500 manat qazansalar, oradan nə qədər verə bilərlər? Nömrəmi oxşadı. Oradan? Oxşadı. Qorxdum. Məndə 24.00-də, orada 54.00. Sevinmişdim. 50 ilə 24.00, yox, 54.00. Müşfiq də gülür, operatorumuz o da bilir ki, məndə 24.00-də. Pərviz də gülür oradan, rejissorumuz ki, 12.34, əziz dostlar, 0.70 ilə. Yəni, Azərselə yönləndirmə bir nömrədir. 1.34. Yenə fırladırıq, yoxsa? Bir ədəd də çıxardaq. Mən ara qonaq gedirəm eləmək. Siz simdir, sizdə deyir, hə, verin də bir dənə mənə. SMS gönlək, suvab edirəm də onların bəxtarışı olacaq. Hər kəs əslində iştirak eləməlidir. Mən xüsusi detalları indi deyəcəm əziz tamaşaçılara. Buyur, sonuncu. Hələlik sonuncu. Ay Allah, mənim nömrəm çıxmasın. Və onu da xatırladaq ki, sadəcə Azərsel abunəçiləri, yəni SMS göndərə bilər bizə. Bir dəfə verilişdə olmuşdu. Mənim nömrəmdir. 51 ilə, əziz dostlar. Neçəydi, həyəcanlandım. Neçəydi, dostlar? 0103. Nə göz nömrəm? Yusuf müəllim, o bir xanım demişdi. Mən SMS göndərməmişim. Sən demə nəvəsi göndərir. Nəvəsi göndərir, bəli. Və, əziz dostlar, bir məqamı bir daha diqqətinizə çatdırım. Daha sonra görək qumu nə düşünür o barədə. Demək, 88-78-ə avtomobil sözü yazırsınız, göndərirsiniz. Amma ürəyiniz tam rahat olmağını istəyirsə, elə qumu avtomobil yazın. Qumu avtomobil. Qumunun avtomobili yazın. Qumunun avtomobili yazın. Nə olar? Hətta oradan buyurun, baxaq görək kim yazacaq qumunun avtomobili. Ay, yazın qumunun avtomobili. Yazın Vaxt qumunun avtomobili. Vaxt çox az qalır. Bugün ayın 19-u. Nə qədər qalır, Elxan? Gələn ayın 21 aydan. 9 gün oradan, 21-i də oynansa. Yəni 29 gün. 29 gündən sonra məhz kimsə bax, bu avtomobilə sahib olacaq. Bu kimsədən biri, kaş mən qazanardım deməyin, əziz dostlar. Bəlkə, elə bu dəqiqədən 88-78-ə qumu avtomobil yazın, göndərin və bu avtomobilə sahib olun. O ki, qaldı 2500 məsələsinə həftə içi. Baxın, bir daha söylərəm, dünənki tamaşaçımızdan biri, Səmimə xanım, uzardan səhv eləmirəmsə, iki sual xanasını düzgün tapdı. İki sual səsləndirdim, ikisinə də düzgün cavab verdi. Elxan daha yaxın şahiddir bu məsələyə. Suallarda kömək edirəm. Əziz dostlar, bir daha deyirəm. Düşünməyin ki, bu 2500 manatı bəli, qazanmaq. Yəqin ki, burada elə bir yarışmadır ki, burada onu qazanmaq mümkün deyil. Xeyr, gözünüzün önündə bu zonadan Namiq bəy gəldi, qazandı və o pulu biz ona təqdim etdik. Amma əsası odur ki, siz xanalarda, cəmit baxı gördüyünüz xanalardan 4 sual xanasını tapın. Mən şəxsən söz verirəm sizə, suallarda sizə kömək eləyəcəm. 2500 manatı qazanacaqsınız. İndi oradan da 500 manatı da mənimlə bölüşəcəksiniz. 500 çoxdur. Yox, 500 manatı. Mən də kömək eləyərəm. 500 oradan qazan, 10.000 oradan qazan. Bir, nə qədər qiymət olar? Gözüm doymur. Bizim şey hesab verəcək orada. 500 manat olmalı. Buradan sizdən qazandığını bu cibə. Adamın gərək adamı olaya. Ay Yusuf, sən elə məndə işin içində. Mən səhv elədim bu gün Elxan Qaraxan oğlunu çağırdım, üzr istəyirəm. Müqəddəs cümə günüdür, ya gözəl gündür. Və əziz dostlar, görəsən, indi zənglərimiz varmı, yoxsa yox? Tamaşaçımız xətti alana qədər biz istəyirik ki, zəng edək.
dəvət edək daha doğrusu, hətta zəng də edəcəyik. Dünən Aysel xanım, Aysel xanım bir hədiyə qazandı, Super 10 kanasını düzgün tapdı və 30 litr benzin, 2 nəfərlikdə şam yeməyi. Yemək deyəndə qumu biraz halı istəkdir qumu. Yemək yemsən indi yoxsa? Yemək yemişəm görəsən. Görəsən? Hə, nə qədər yeyirsə, fərqinə varmır ki, mən bu yində yemişəm yoxsa yox. Və dəvət eləyək. Buyursun bizim dəyərli aqsaqqalımız. Buyursun, özünü təqdim eləsin gürültülü alqışlarımızla. Bəli, yaxınlaşın. Siz, xoş gördük sizi. Təbrik edirik. Buyurun. Mikrofona, mikrofona götürün. Götürün. İndi qumu sizə suallar verəcək, danışın, tanış olaq görək. Adınızı, zəhmətinizi özünüzü təmin edin. Piriyev Vüqar, bəli. Piriyev Vüqar, çox gözəl Vüqar bəy. Siz bilirsiniz, gözəl gününüz olsun. 30 litr benzin və 2 nəfərlik özəl şam yeməyə qazam. Gedin, yeyin üçün, belə mən həmşə deyirəm, belə artıq da götürün, onu da aparın evdə bir 2-3 günlük də qəşək. Ola bilər, zəhzə var. Niyə olmur ki? Qəşək. Təbrik edirik siz bir daha. Görürsünüz, çox adam elə bilir ki, burada nəsə inamsızlıq yaranır bizim şoya. Bizi tanıyırsınızmı? Vallahi yox, görürsünüz. Göz qabağındadır, hər şey. Tanıyırsınızmı? Qohumunuz deyil ki. Elxan qohumunuz deyil ki. Görün, haralardan gəlib müəllim udub, bax, bugün bizdən bu hədiyələrini aparacaq, qazanıb. Bizdə yalan yoxdur, real şovdur, real aparırıq. 88-78-ə sadəcə mesaj göndərək, nə istəyirsiniz yazın, qumu yazın, Yusif yazın, amma avtomobil qazanmaq üçün mütləq avtomobil yazıb, qumunun avtomobili. Qumunun avtomobili, bax, qumunun qara canavarı, bax, belə nə istəsəz yazın. Biz sizi təbrik edirik, Aysel xanım dünən yarışmamıza qatıldı və Super 10 kanasını düzgün tapdı, 30 litr benzin və eləcə də məhz 2 nəfəri şam yeməyi qazandı. Və həmin demək olar ki, benzini və bizim həmin o 2 nəfəri şam yeməyini bizim dəyərli sənətçimiz məhz Vüsal bəy təqdim eləmişdi. İndi biz əlaqə yaradacaq Vüsal bəy ilə canlı-canlı danışdıraq və necə sizi harada qarşılamalıdır, nə inəməlidir, bax o məsələləri indi sizə bir-bir təqdim edəcəyik. Baxın. Baxın, qumu ona görə deyir ki, əziz dostlar, 88-78 SMS göndərin. Hər bir SMS nəsə qazandırır. Doğrudan hər bir SMS nəsə qazandırır da qumu, elə deyil mi? Bəli, hər bir SMS mütləq. Yəni ki, bizdə burada hədiyəsiz getmə şansınız yoxdur. Mütləq hədiyə qazanacaqsınız. Ya 2500 manat qazanacaqsınız. Ay Allah, pul deyəndə nəsə belə kərb olur. Avtomobil ələ xüsus da, avtomobil. Bəli, avtomobili heç belə dilim gəlmir əslində, deyil mi? Amma nəsə, qumunun avtomobili yazıb, 88-78-ə göndərib, ayın 21-i, inşallah mart ayının 21-i qalib ola bilərsiniz, sahib ola bilərsiniz. Və indi bir yarışma da keçirəcək, əziz dostlar, Seva ilə bağlı. Çünki Elxan da bilir, yəqin ki, Elxan da artıq buradadır, hə, Elxan, Seva, yoxsa? İndi bir tamaşaçılarımız üçün bir yarışma təşkil edəcəm. Canlı şahid olaq görək, Seva qalsın ya getsin, o məsələni həll eləyəcək. Ona görə Seva diqqətli ol. Biz kuponu təqdim edək, əziz dostlar. Bu məhz 2 nəfərlik şam yeməyi. Ümumiyyətlə, kimlə gəlmişsiniz studiyaya? Təksinizmi? Bazınız oğlun. Yəni, 2 nəfər gedib, oturub yeyirsiniz, içirsiniz. Hesabını Elxan bəy ödəyəcək. Siz qəti şəkildə narahat olmayın. Və 30 litr də benzin qazanmışsınız. Benzini də kupon olaraq, kupon şəkilində hədiyəliyəcək. Avtomobiliniz varmı indi? Gəlmişsiniz. Və siz benzini necə eləyəcək? Mikrofona danışın, Zəhmət Hanım. Marşruta vıraq benzin. Yox, yox, axı dedi yaxı ki, qohumu gəlir. Öz qohumuna göndərəcək. Olsun, o da olsun. Yaxınlaşın ora bizim əməkdaşlarımıza. Bir daha xeyirli uğurlu olsun deyirik sizə. Hələlik bizlə qalın. Elxandan gözəl mahnılar olacaq. Qumudan gözəl bir mahnısı var. Səhv etdim, adını yazdım. Dəhşət mahnıdır, dəhşət. Halal, halal xoşun. Biz əziyyət çəkmirik. Biz sadəcə sizin oralarınızı çıxardırıq. Halal xoşunuz olsun. Biz sizi sevindirdikcə, yəni qazanırıqca, valla ürəyiniz belə dağa dönürək. Təşəkkürlər. Halal xoşunuz olsun. Baxın, əziz dostlar, bir daha təşəkkürlər. Avtomobili inşallah qazanıb, bax, belə təbrik edərik sizi. Xəttə tamaşaçımız varmı, dostlar?
Görək Elxan bugün kimə xeyir verdi. Yoxdur, xəttə, Elxan tamam, kimi sevindirdi. Məsələ. Elxan kimi sevindirə bilər ki? Bugün sadəcə Elxanın qonu. Bir amalı, bir... Sonra da deyirsən ki... Yox, hələlik tamaşasımız bizdən qalsın. Bir amalı, bir məqsədi var. Bugün ancaq qumu ilə yeyə biçmək məsələləri. Hə? Bəli, niyyətli gəlib. Tamaşasımızın... Tamaşasımızı xəttə alacaq. Qumu, əzizim, demək neynirik? Diqqətli olun, mənim əziz tamaşaçılarım. İndi sizə bir təklif irəli sürəcəm. Baxın, biz istəyirik ki, hər vasitə ilə sizin nömrənizlə əlaqə yarada bilək. Necə? Olur ki, müğənnilərdən inciyirsiniz ki, bizim nömrələrimizi çıxartmırlar. Mən nə qədər SMS göndərmişəm, hazırda canlı şikayətçimiz də var. Deyir, mən nə qədər SMS göndərmişəm, hələ mənim nömrəm oradan çıxmayıb. Amma biz hər dəfə müxtəlif formada istəyirik ki, sizin nömrənizlə biz əlaqə saxlayaq. İstər Latadormana çıxarılan nömrələr, istərsə də maraqlı yarışma şəklində. Bugünkü yarışmamızın qaydası necədir? Gördüyünüz Seva, baxın dostlar, göstərin Sevanı. İndi bu dəqiqədən etibarən Seva, biləcəm ki, səni istəyirlər, sevirlər, yoxsa yox. Mən baxın artıq dostlar, balans yükləyirəm. Seva, sən qalacaqsan. Gecə sən 1000 dənə, 2000 dənə SMS göndərəcəm. 88-78-ə. 2000 dənə SMS göndərən Seva qalsa. Seva, qalsın bu layihədə bir DJ qalsın olaraq, yoxsa bu layihədən getsin. 88-78-ə. Sadəcə, əziz dostlar, Seva qalsın və yaxud getsin. Yəni, Seva yazmasaz olar, qalsın və ya getsin. Biz verilişimizin sonuna yaxın oxuyacaq, biləcəyik və ən çox hansı tamaşaçımız səs göndəribsə ki, qalsın, birbaşa platodroma ehtiyac olmadan onun nömrəsini söyləyəcək və əlaqə yaradacaq. Beləliklə, qalsının da getsinin də. Qalsın ya getsin? Qalsın qumu getsin? Qalsın, sənin səsin? Qalsın, qalsın, qalsın deyək də, qalsın. Qalsın. Əslində, mən istəyərdim, şənlərimiz artıq başlayır, estafet götürür inşallah. İstəyəm Seva gedib çörəyə qazansın, amma daha siz sizdə qalsın. Gecə bir 1000 dənə SMS göndərəcəm, yazacam ki, qalsın, qalsın və qalsın, mənim nömrəmi çıxarar. Elxanı sevənlər, baxın buradan deyirəm. Elxanı sevənlər, göndərin Seva qalsın. İndi onu da biləcəm ki, sevirsiniz yoxsa. Elxanı sevənlər, əgər çox səs faizi toplasa ki, qalsın, Elxana bir böyük bir hədiyyəm olacaq. Başlayayım qardaş? Meştağadan başlayayım, Lənkərandan başlayayım. Sayə bir-bir. Kimdən səs görürsən, say. 88-78-də qalsın ya getsin, yazın. Heç ən çox göndərən tamaşaçımızı söyləyəm. Birbaşa 2500 manat qazanacaq. Kimin belə sevgilisi var, kimin belə dayı-dayı var, görürsən, kimin belə dostu görəcəm, var. Görəcəm, nəticəni görəcəm, baxın. Görəcək. Qumu Elxan bəy tərəfdən sevənlər yazsın ki, Elxan qalsın. Qumu tərəfdən qalsın deyənlər, qumu qalsın. Təsəvvür edin ki, Qumran xanım indi görün nə qədər pərəstişkarlar var. Artıq təbrik eləyirəm, Elxan, artıq təbrik eləyirəm. Bir tamaşaçımız getsinə səs göndərir. 88-78-ə, əziz dostlar, yazırsınız. Seva, bu layihədə qalsın ya getsin? Seva, bəlkə Yusufun özüdür ya göndərir, bilmək olmaz hələ. Getsin ya qalsın? Yusufun özüdür. Baxacaq. Qumu, necə sən? Hələ bunu soruşum. Yaxşısan? Yaxşıyam. Əslində, Yusuf, biraz çox tıxac var, biraz yox. Bu günləri nəsə çox tıxacıdır deyirlər. Əslində, həyəcan keçirdə gəlmişəm. Maşınla gəl. Maşınım var, bən nə istəyirsən bu qara canavarda? Əslində, bildim, mən maşınım yoxdur. Ay! Bilirsən, ay Yusuf, çox nəyiz yanda ya axı. Olsun Nivuşka balamda mənim, gedəndə dağlara çıxanda mən nə görə artıq pul verim haralarasa çıxanda. Elə niyə var ilə? Mənim maşımın motoru çox böyükdür. Çalışıram iş maşından gəlmək. Çünki Bakıdan Sumqayıta gəlmək, benzin sərf eləmək. Qumral xanım da alacaq o təmtaraqlı 200 mini maşını qoyacaq evdə. Bu ilə gəlib gedəcək, gəlib ki, həm ekonomdur, həm gözəldir, həm seçiləndir, həm fərqlənəndir, maşallah. Hər bir gənc qızın, həm bir gənc oğlanın arzusudur. Buyun, bunlarla mümkün deyil. Qohumlar yığışıb bir araya. Mənim sözüm yoxdur. Dayı sənə qurban. Mən buradan Musa müəllimdən və Təranıqamın səs istəyirəm. Yazın, Elxan getsin. Elxan getsin, bəli. Elxan getsin studiyadan. Nəyə görə bu, nədir paxıllığın sənin, niyə belə eləyirsən? Paxıllar çox deyil, narahat olma. Paxıllar çoxdur, heç amma Yusuf paxıl deyil, bu bir zarafatdır təbii ki. O da istəyir ki, qumu utsun, qalib gəlsin. Mənim bu söz vərdişimdən əl çəkə bilməm. Fərq eləməz, hər şey öz qaydasındadır. Və əziz, qumu sevənlər də qatışa bilər, yazın. Qumu sevənlər, DJ Sevqaya qalsın deyil. Mən buradan səslənirəm. Kətdə tamaşasımız var mı? Aha. Yenidən nömrə çıxardaq, məziz dostlar? Çıxardaq. Hələ yoxdur zəngimiz. Haydi, mən...
Ha, yox, yığırlar. Tamaşaçımızın ikisi deyib ki, çox rica edirəm, xahiş edirəm, yaxınlaşıram evə. 54.00-a 24.00 eləyə bilərsiniz. Mən yəni Elxan, demirsən, elə bil ki, qumu sənin nömrəni çıxartdı. Aha, sual verirsiniz mənə. Aha. Yox. Xana üzərindən elə düşün ki, evdəsən və oynayırsan və buyur. Hansı xana ilə başlamaq istərdin? Mən həmişə ilk dəfə də qonaq olanda bu verilişdə, sonra bizim vətən uğrunda ikinci dünya vətən müharibəmiz başladı. O dönəmlərdə də mən həmişə 13 rəqəmi sevirəm, çünki mənim doğum günümdür. Baxmayaraq ki, xristiyan aləmində nəs kimi baxılır, amma müsəlman aləmində müqəddəs rəqəmdir 13 rəqəmi. 13 deyərdim. Amma 13 pş, olmasın Seva, ürəyimi partlatma. Beləliklə. Demək ki, bax, hər kəs mənim kimi dünən də bizdə qonağımız belə dedi. Bu gün də Elxan bəy, mən də gələrkən öz doğum günümdən başlamışam. 12-si? Tək mən deyildim. Bəli, mən 12-si. İzləmişəm. 13. Bəli, bəli. 13 nə? 13-ü seçdi. Biz bu gün açacağıq onu yoxsa yox? İndi. Qardaş, onlara dəymə. Onlar hələsi 3 dənə elə maşın edir. Yox, baxıram, baxıram, sadəcə baxıram. Demək, markasını görün demirəm, reklam olar. Yəni 3 dənə elə maşının puludur, onu deməklə. Nə qoyum mən üstümə? Bəli, bəli, bəli. Eynəyimi qoya bilərəm. Biz indi elə bil ki, xəttəsiz sizə yığmışıq və 13 nömrəli xananı seçdiniz. Elxan, razısanmı əzizim? Orada, bax sənə gör nə qədər imkan yaradıram. Orada sual xanası olarsa, hədiyə xanası olarsa, bax əzizim, gör nə qədər. Sual xanası və hədiyə xanası olarsa, bu studiyadan ürəyin nə istəyir götür, get, avtomobildən başqa, bir də Sevadan başqa, bax. Yox, yox, onu yoxdur, o qumunundur, hələli qumunu yox, o qumunundur. Onu qumunundur. Olmaz. Nə istəyirsən, götürürsən, biz sənə heç nə demirik. Əgər yox, orada... Məhz ikimizi götürüb aparmaq istəyirik. Əgər, yetməyə, əgər yox, bankrot olarsa, aha, sən nə eləyəcəksən, əzizim, söylə, biz işimizi bilək. Mahnı oxuyacağım. Yox, yox, o... O bilir ki, onun peşəkarısan, musiqilərinə söz ola bilməz. Deyinəyəcəm. Aha. Amma biləm ki, dediyini eləyən insandır, yəni ona da sözümüz yoxdur. Ona görə dəqiq fikirlər. Maraqlı bir təklif gəlsin, mənə aid gəlsin, sən aid yoxsa, baxın. Deyinəyəcəm, deyin də. Qumu. Ürəyin ağır, ürəyin. Siz yaman əminsizə, onun mənim ürəyim baxdı. Yox, məsələn dedim də, yəni bax, şərtimizi söyləyək də, yəni burada nə var ki? Siz deyin də. Nə istəyək, Qumu? Yemək istəmək, o yemək varımızdır, brand house da varımızdır, parfümümüz də varımızdır. Aha. Nə istəyə bilərik? Nə istəyək? Can sağlığı istəyək, o öz yerindədir. O da öz yerindədir. Yo, nə istəyək? İfa istəyək, o da öz yerindədir, artıq gedib. Bundan indi nə istəyə bilərik, öz aramızdır, nə istəyək? Bilmirəm. Nə istəyək? Bu insandan nə istəyək, yan? Hədiyə, onu da istəyək. Dedə, qardaş, nə? Özünüz tək, eynəyə çıxartdı da. Baxın, baxım hələ bir yaraşırsa. Yox. Məncə amma... Elxan bəy, siz eynəyinizi çıxartsanız daha gözəl olar. Çünki sizin gözləriniz o qədər gözəldir doğrudan. Dostlar, yaraşır mı eynək? Bir dənə baxın, baxın. Məni göstərin görüm. 6 aylıq pensiyamı vermişəm ona, gəl bir yaraşmasın. Baxın, baxın. Elxan alacağım ha, yəni söz, super söz danışıqdan keçir. Baxın, keçir. Deyəcəm mən super sən. Yaraşır, super ha, yaraşır. Yaraşır. Mən... Amma bu bir tərəfli olacaq. Razı olacaqsan mən götürürəm. Yoxsa götürək sataq mı? Gəlin dəfə gəlin, Qumral xanım hədiyə gətirəcəm. Bir dən baxım, mən deyəcəm sənə. Deyəcək mənə yaraşır. Bir dən baxım. Yaraşır qumu, yaraşır, yaraşır, yaraşır. Buyurun bir baxaq. Ümumiyyətlə, bəli. Ümumiyyətlə, bu stildə olan eynəklər... Bəşək. Mən gəlsim, sağ ol. Artıq müqavilə imzalandı. 13 nömrəli xanada sual hədiyə olarsa, biz sənə hədiyə təqdim edirik. Nə ürəyin istəyir? Olmasa biz. Hələlik verək də. Aha, xəttə, eynəyi qaytaraq hələlik. Hələlik də, hələlik. Yox, yox, qoz alsın da burada hədiyə olaraq qalsın. Siz zamana görə takmışam onu, siz biz məşə o eynəyə də gəlməyəm. Belə daha gözəlsən, əzim, belə daha gözəlsən. Bir də yaxından çəkin mənə. Bir alo de görək, Elxan. Alo de. Alo de. Alo. Biraz məkəmiş. Alo. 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 Uca səslə. Alo. Alo. Hoş gördük. Hoş gördük. Uğurlar olsun sizə, buyuruz. Necəsiz? Keyfiniz, əhvalınız? Kimlə danışırıq? Binəqədir ayından səhv eləmirəmsə, tamaşaçımız xəttə qoşulub. Ayxan bəy. Ayxan bəy, necəsiz? Eşidirəm də burada. Eşidirsiniz, eşidirsiniz, biləm. Şans oyunundasınız, buyuruz. Sizləri dinləyirik. Ayxan bəy. Ayxan bəy, əsəbisiz deyəsən, nəsiz bugün? Ayxan bəy, eşidirsiniz bizi? Ayxan bəy, necəsiz?
Haradasınız? Ayxan Bey danışmaq istəmir. Alo. Bəli. Necəsiz Ayxan Bey? Hər vaxtınız xeyir olsun. Çox sağ olun. Çox sağ olun. Siz necəsiniz? Biz əla, gözəl, qumu necə ola bilər? Qumu yeyib içib dünyadan keçib elə bil, yəni öz aləmində, öz amplasında. Bəli, bəli, hər zamanki kimi. Sizi təbrik edirik, ay Ayxan bəy. Sağ əlimiz bizim başımıza. Kəsirli səs. Səs verin deyir, səs. Seba, səs ver Ayxan bəyə. Səs göndərin, hə, səs göndərin, getsinlər. Getsinlər, səs göndərin. Burada qulaşıram, hə, yarışmağa hazırsınız yəqin ki, Ayxan bəy. Gəlin, çox gözlətməyin məncə. Çünki Ayxan bəy... Hazırsınız mı Ayxan bəy? Nəsə... Hə, nəsə belə... Başa düşmək. Bəli. Aha. Və... Bəli, hazırıq. Aha, Ayxan bəy, sizə bir şad xəbərim var. Bilirsiniz də, Elxan bəyin evladının adı da Ayxandır. Ona görə, mən şəxsən Elxan bəydən rica eləyəcəm ki, sizə kömək eləsin ki, ən azından, indi 2500 manat inşallah ki, qazanarsınız. Amma... Ən azından hansısa bir hədiyə bugün bizdən qazanasın. Yaxşı mı? Razılaşdıq mı əzizim? Xanalara baxın diqqətlə. 13. Xanalara baxaq və istədiyiniz rəqəmi qeyd eləyək. Açaq, görək. Qumunun bir gözəl xana açmağı var. Dərhal bankrot sizlə sağollaşır. Yəni insan ikinci kəlməsini gətirmək. Amma ürək açıqdır. Mən dünən gördüm ki... Xanım bir müğənni var idi, qırmızı geyimli, ona nəsə bağışladı. Bəli, bəli, saat. Doğrudan onu niyə elədi, nə qumu? Qalmışdı da, susturacağım. Yox da, biri var demək, biri var... Hələ o məsələyə qayıdacam. Həmən an. Ayxan bəy, hansı xananı açaq? Bəli. Hansı xananı açaq, Ayxan bəy? Ümumiyyətlə, bəlkə aç. 10. 10. 10. 10-cu xanı. Gəti qərarımızdır da, bəli. Beləliklə. 10-cu xanı. 10 nömrəli xana. Açılır. Açılır. Qumu öz ampulasındadır. Qumu öz ampulasındadır. Ay, çox təhsil edirəm. Bu da qumu. Seva, sağ ol da musiqi ilə verdin. Yəni, gözəl. Baxın, qumu. Getdiyi yeri qurudar. Getdiyi yerdə ayağı düşməz. Açdığı xanalarda bankrot. Amma 88-78-ə o qədər qumralı sevənlər yazdı ki, SMS biz yarışmadaydıq. Şəxsən, mən şoka düşdüm. Niyə şoka düşürsən ki? Mənim izləyicilərim mən sevir də. Mən indi neyinim? O xanalardan mənim xəbərim yoxdur. Xanada köməyimiz olmuş. Xanada köməyimiz yoxdur. Xanalardan xəbərimiz yoxdur. Ay, gözəl izləyicilərimiz, dəyərli izləyicilərimiz. Valla, məni qınamasınlar. Sən məni burada o qədər deyəsən, üzvüm... Qumu, o sənin günahın deyil ki, biz xanalardan xəbərimiz... Baskın olacaq, Efri. Biz xanalardan xəbərimiz yoxdur və xanalarda, əziz dostlar, kömək etmək imkanımız da yoxdur. Ona görə, üzrlü sayın, amma... Amma biz sizi sevirik, yenə də deyirik, 88-78-ə bacardıq qədər aktiv olun, çoxlu-çoxlu, bax, nə istəsəz, yazın, göndərin, biz sizi istəyərik ki, bax, şans yaradaq burada. Belə qəşək hədiyələr qazandıraq. Bir də ki, bugün sualımız olmayacaq bizim. Və olacaq, olacaq və əziz dostlar, Elxan bəyə zəng gəlib. Bildim, zəng gəlib. Demək, bax, əsas iş budur. Elxan bəyə zəng gəlir, indi mən zəngi açacağım, canlı-canlı. Alo. Ay, Yusuf. Alo. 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 Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Elxan bəyə zəng eləmişdiniz. Tanımaq olarmı kimdir? Şans şov verilişindən. Şans şov verilişindən Elxan bəyə zəng eləyiz. Adınızı bilmək olarmı? Dünya TV-dən nömrəsi çıxıb Elxan bəyin Latodromu. Ha, Latodromdan Elxan bəyin nömrəsi çıxıb. 54-00. Hansı xananı seçsin, ay əziz tamaşasınız? Amma özü seçib 13 nömrəli xananı. Dəyişsin, 13-ü dəyişsin. 13-ü dəyişsin. Hə, belə məsləhət görürsünüz. Amma telefonla danışın. Dinləsin. Elxan bəy, keçin bura. Bu telefon və biz sizlə əlaqə yarar. Bax, elə bu şəkildə.
Əziz tamaşaçılar, beləliklə xəttə Elxan Qaraxanoğludur. Onun nömrəsi məhz bizim latodromdan çıxdı. Bax, belə də sayırıq. Görək indi Elxan Qaraxanoğlunun başına nə hadisə gəlir. Beləliklə, Elxan bəy, hər vaxtınız xeyir olsun. Xoş gördük. Necəsiz? Çox sağ olun, siz necəsiz? Təşəkkürlər. Bilirsiniz də, Qumu bugün sizin nömrənizi məhz şans şolayasında latodromdan çıxartdı və sizə imkan yaradır ki, 2500 manatı qazanasınız. Eləcə də müxtəlif hədiyələr. Bəli, bəli. Hər sizə qurban olaram, eyvallah. Orada bir dənə cavan oğlan da var, belə biraz belə. Deyirlər, yaraşıqlı şirindir, o da oradadır, qonaqlı. Müşfiqi deyirsiniz? Olar hansı şirindirlər, maşallah. Sən müqənnini deyirəm. Sən müqənnini deyirəm. Və indi Qumunun sizə bir sualı olacaq. Yəqin ki, televiziya vasitəsindən izləyə bilirsiniz. Hansı xananı başlasın? Hansı xananı başlayaq? Elxan bəy, mikrofonu qoy zəhmət olmasa yerə, telefonla danışırıq birbaşa. 13. 13 nömrəli xana. Elxan bəyin qəti qərarı 13-dür. Yəni, dəyişmək fikriniz yoxdur qərarınız. Əziz tamaşaçılar, beləliklə bu xana asılır və Elxan Qaraxanoğlu necə söz vermişdisə, elə də eləyəcək, eynəyini, öz eynəyini hədiyə elədi, əzizlərim. Bilmirəm nə baxış verir. 13 nömrəli xananı seçdiniz və birbaşa imkan yaratdılar sizə. Yox, bu nə bilim, özüm şaşırıb qalmışam, tamaşaçılara yəni izah eləmək istəyirəm ki, indi nə vəziyyətdəyəm. Yəni, bu necə oldu? Mənim telefonum burada necə peyda oldu? Çox qəribə bir şeydir. Son qərarınız. Bəli. Məlumata görə sizin çox yaxın bir qohumunuz var və qohumluq əlaqələriniz o qədər gözəldir ki, yəni onu mən həqiqətən vurğunuyam. Aldığı məlumata görə Qumu xanım sizin qohumunuzdur da belə. Ona görə qohum qohumun evini necə tikər? Bir həyat bəxş eləyər, bir sevinç bəxş eləyər, baxaq. 13 nömrəli xana açılır Qumu tərəfindən, əziz dostlar. Bankrot. Təşəkkürlər. Qalın, salamat qalın və eynəyinizi gözləyirik. İndi isə reklamlar, əziz dostlar. Elxanın da taleyi, qisməti bura qədər imiş. Reklamlara ayrılacaq və reklamlara ayrılmadan öncə mən bir daha söyləmək istərdim, əziz dostlar. Hələ də şokdadır. Mən istəyirəm, məhz Omega Taksi şirkəti haqqında sizə məlumat verim, əziz dostlar. Bilirsiniz, ölkəmizdə 30-dan çox demək olar ki, taksi xidməti növləri var, amma ən sərfəlisi və sağlamlığımıza hər zaman xüsusi diqqət ayıran Omega Taksi şirkətini vurğulamaq istərdim. Bakıda yaşayan tamaşaçılarımız Ulduz 0404, Gəncədə yaşayan tamaşaçılarımız Ulduz 2020 və eləcə də Sumqayıtda yaşayan tamaşaçılarımız Ulduz 6555 nömrəsinə zəng edirsiniz, taksi sifariş verirsiniz, hardansa hara getmək üçün. Amma düşünün ki, bu sifariş sizə 10.000 manat qazandıra bilər. Düşündünüzmü? Bax, bu çok necə olacaq? Bu gündən etibarən kim məhz Omega Taksidən sifariş versə, gedəcəyi yerə, onların nömrəsi qeydə alınır. Və Mart ayının ikisi, mən Yusif və Qumunun təqdimatında Qumu yaxınlaşacaq latodroma və həmin nömrələr hansı ki, neçə müddətdir sifariş verən tamaşaçılar var, əlaxsus bu iki ayda daha çox tələsin, elə indidən sifariş verməyə başlayın ki, nömrələriniz qeydə alınsın, əziz dostlar. Qumu yaxınlaşacaq və oradan bir nömrə çıxardacaq, seçəcək. O nömrənin sahibi nə olacaq, başına nə hadisə gələcək? O nömrənin sahibi 10.000. Bir də de, bir də de. 10.000. 10.000 manat qazanacaq. 10.000 manat. 10 studiyamızda gələcək, görəcəksiniz. Sayacaq 10.000 manatı saymaq olar mı Qumu? Küməli sayarıq. Bəli. 5-i sənin, 5-i mənim. Ay, sağ ol. Təşəkkürlər Omega Taksi xidmətinə. Hazırda ekranda da görürsünüz. Instagram səhifəsinə də müraciət edə bilərsiniz, əziz dostlar. Xüsusi təşəkkürümü bildirmək istərdim. King Elektrik Məişət Avadanlıqlarına bütün məhsulları 50% endirimdədir və ən əxsus DSP firmasına məxsus xəmiri yoğuran mikseri sifariş verirsiniz və üzərində ütü masası da qazanırsınız, pul verib almağa ehtiyac yoxdur. Hədiyə verirlər. Mənə də verəcək, hə, hədiyə. Kingdən də istəyirsən. Hə, hədiyə. Taksi istəmirsən, ay Qumu, taksi istəmirsən. Yox, taksi istəmirəm, amma 10.000 istəyirəm. 10.000 istəyirəm.
Onda 10 min istəyən tamaşaçı, 10 mini qazanmaq istəyən. Mesaj göndərəcəm, mesaj. Bəli, sipariş verirsən. Bəli, bəli. Maşınını qoyursan, 2 ay vaxt var da. Maşınımı qoyursan bir qırağa. Hara gedirsən get, ulduz 0404 yığırsan. Nə olar ki? Nömrən qeydə alınır. Həmin lotodromdan sənin nömrən çıxdısa 10 min sənindir. Bax, bu da bizdən sizə bir hədiyə. Şans şovda nələr var, nələr əziz dostlar. Bir dənə Seva yoxdur. Seva yoxdur, bu insan yoxdur. Reklamlar. Beləsi olmayıb. Taksi sifarişinə görə 10 min manat qazan. Omega taksi sifariş et. Müsabiqədə hər sifariş iştirak edir. Ulduz 0404-də zəng et. Tez gələcəyik. Qiymət 1 manatdan. Reklamlar bitdi və hal-hazırda xəttə tamaşaçımız var. Var mı tamaşaçımız? Yoxdur. Yoxdur. İndi qohumun... Deməli, reklamlar gedir. Mən gözəl balama baxıram, Qumrala. Təranə xanımın deməli gəl səhərin verişi var idi Dövlət Ana Televiziyamızda. 1997-ci il idi. Orada çıxmışlar. Elə biləm ki, Təranə xanım, mən 20 neçə il geriyə qalmışam, dayanıb yanımda, maşallah. Onda siz balaca idiniz. Amma mən indiyənə kimi yadımdadım. Elxan, sonra qumral götürdüm. Elxan, bu məsələlərin qohumçuluq məsələnə aidiyyəti yoxdur. Eynəyi verməlisən, qardaşım. Mən sizə belə bir şey deyim, Yusuf. Sizin də balanız mənə əzizdir. Hər bir kəsin mənim sənət dostlarımdır. Həyatda realı tanım dostlarımın balası mənim balamdır. Mən boğazdan yuxarı demirəm, Allahımız anında olsun ki, mən onları sevirəm. Çünki onları atanaları da mənim uşaq mənə çox sevirəm. Təşəkkürlər. Əgər eynəyi vermirsənsə, qolbaqla dəyişə bilərik. Fərq eləməz. Seçim sənindir. Yəni, mənə qohumçuluq falan... İndi verəm eynəyi. Sən eynəyi ya, qolbağı dəyişə bilərik. Mən sənə başqa bir hədiyə vermək istəyirəm. Əslində, biləm, sən sadiqsən, mən Yusuf nəyini sevirəm. Alacam onu, alacam. Bir hədiyə bağışlayırsan onu. Bax, qolundakı saatı çıxarmır. Dünən müğənnimizə, Zahidə xanıma saadı elə tez verdin ki, hə, Zahidə xanım götür, indi niyə qohumundan almırsan olsun? O artıq bildi ki, bu bahalıdır. Mən bilirsiniz, 3 maşın, 4 maşın, 5 maşın qiymətini olan saatı mən yedirəm. İnanırsınız, mən ötən verişdən çıxandan sonra Yusuf bunun qiymətini dedi, getdim, yolda maşın getdi, girdi. Ya ölüm, ya qalın, ya saat, ya qolbaq. Şərtimiz şərtdir. Hamımızı pis gözlərdən qorusun, bəd nəzərdən də. Mən siz nəyə sevirəm? Necə? Allah, neynəsin? Hamımızı pis gözlərdən, bəd nəzərdən qorusun. Mən indi bu misalı başa düşdüm. Pis göz... Sən gözlü ona görə inə taxırsan hər gün. Əziz dostlar, bu arada bilirsiniz, 88-78-ə Seva qalsın ya getsin yazırsınız. Bugün biz biləcəyik, siz tamaşaçılar tərəfindən. Görək, Seva layihəmizdə qalır, yoxsa gedir. SMS-lərinizi gözləyirik. Həqiqətən söz verirəm, hansı səs faizi daha çox olsa, onu da yerinə yetirəcəyik. Niyə? Çünki başqa bir DJ tapmışam inşallah. Seva, getsən, narahat olma, yerin. Seva, heç ona gedmirsən, gecə dayan aşır SMS-ləri. Elxanı sevərləri də indi görəcəm, əziz dostlar. Kim Elxanı sevir, qoşulursa, bax bu məsələyə yazsın ki, Seva qalsın. Hə, Seva. Qohum,
Aa, bir təbrikimiz var. Bizim dəyərli rejissorumuz, mən istəyirəm salamlayım. Pərviz Zamazadə, dəyərli rejissor, dəyərli fotoqraf və bizim əzizimiz Dünya TV-nin döyünən ürəklərindən biridir, mən deyərdim. Onun yaxını, əzizi, kürəkəni, belə deyək, Mail bəyin bugün ad günüdür. Biz təbrik edirik Mail bəyi və uzun ömür, can sağlığı arzu edirik və ən əsası, can sağlığından o tərəfə yəni başqa bir arzu ola bilməz və bu biz təbriklər. Biz də təbriklərə qoşuluruq, təbii ki. Mən də qoşuluram, təbrik edirəm və mən çox hörmət bəslədiyim xanım bir sizin rəhbərliyində işləyən xanım var. Aybəniz xanım mənim canım bacımdır. Mən onu təbrik edirəm Xarı Bülbül mükafatını ordeni ilə almağa münasibəti ilə. Təbrik edirik. Var olsun. Mən qürur duyuram ki mənim elə bacım var və Könül xanımı, Dünya TV-nin baş aparıcısı Könül xanımı təbrik edirəm. O da mənə doğmadır, əzizdir. Latadrom işəsi, xəttə tamaşaçımız varmı? Cəllabaddan Ceyhun bəy. Alo deyir. Alo. Ceyhun bəy, neyiniz sorun? Ceyhun bəy, eşidirik sizi. Televizyonun səsini azaldırsınız, telefonunuzu qulağınızda sıxırsınız, danışırsınız. Alo. Salam Ceyhun bəy, xoş gördük sizi. Belə deyərlər, salamı, sən neyin səni? Belə deyərlər salamı, indi gör necə danışacaq, baxın. Danışmır. Yenə də danışmır. Ceyhun bəy, xoş gördük sizi Şans Show verilişində. Necəsiz? Salam, salam. Təbrik edirik sizi, Ceyhun bəy. Yaman səs küylü dayıfı Ceyhun bəy. Ceyhun bəy, televizyonun səsini alın, çox xahiş edir. Televizyonun səsini alın, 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 televizyonun səsini alın. Bəli, bax belə. İki üçün kənara, efirdən bizi izləyin və qulağınıza diriyin dəstəyi, danışın bizi ilə. Biz də sizə kömək edək. Əziz dostlar, Seva getsinə səs Seva qalsın, bəli. Onu biləcək, əziz dostlar. Və 41-44 nömrəsindən yazıblar ki, Seva qalsın. Amma mənim o bayaq ki, telefon məsələdən sonra... Yəqin Sevan dalaşdı qonşularından biridir. Yox, bilirsən əzizim, Seva, əslində böyük bir problem deyil. Heç kəs üçün heç nə problem deyil, əzizim. Amma mən, sən nə bilirsən mən kimdən danışırım? Niyə hər şeyi əsəbləşmə? Mən səni bu qədər əsəbi görməmişdim. Gəl elə qırğın salaq ayrılaq, gəl. Götür mikrofonu, götür mikrofonu, götür mikrofonu. Nə demək istəyirsən, nədir? Sənin sözün, dərdin, azarın nədir? Nə istəyirsən? Mən deyirəm ki, niyə yazır? Mən? Yazırsa, niyə qoymursan oxumağa? Oxuyum. Ay Allah, bu yoxdur. Dəhşətdir də. Bir dəqiqə xəttə tamaşasımızı gözlətməyək. Cəllabaddan Ceyhun bəy, necəsiz? Ay Ceyhun bəy. Sağ ol qardaş, salamlayıram. Belə salamlamaq lazım. Ceyhun bəy, biz sizə 2500 manat qazandırmaq istəyirik və bizi izləyə bilirsiniz. Hazırda mən istəyirəm xanalara baxasınız və ürəyiniz istədiyiniz xananı seçəsiniz və inşallah ki, qumu da sizi yaxşı yola salacaq bankrot xanasından. Başqa nə ürəyiniz istəsə mən sizə kömək edəcəm. Amma tək ki, bir dənə bankrotu açmayın, qalaması da mənlikdir. Buyurun Ceyhun bəy, ekranda xanalarımızı göstərək. Qardaş, biz istəyirik 15 nömrəni açasın. Nədir? Deyir, Qumral xanımın ad gününü açın. 15 nömrəli. 15 yox. 15-i seçdi, Ceyhun bəy. Qumu 12-dir. 12-dir, hə, 15, 15, 15. Yox, sorry. Bəli. Açım. Ceyhun bəy, yaxşı, qoy açsın. İcazə verək, qoy açsın. Buyurun. Yusif, soruşun, niyə 15? Cəllabadın seriyasıdır, avtomobil. Bəli, bəli, bəli. Yəni, mən o seriyaya nə deyə bilərəm? Da, hə, Ceyhun bəy? Cəllabaddır, at, at, cəllabaddır. Cəllabaddır, hə, yaxşı, yerlərimizdə at, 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 at. Bəli. Aha. Bəli. Təbriklər, biz sizə sual verəcəyik, Ceyhun bəy. Siz suala düzgün cavab versəz, 2500 manat uğrunda mübarizəyə qoşulacaqsınız. Beləliklə, diqqətli olun, sualım... Biraz məntiqlə bağlıdır, yəni məntiqinizi işə salsanız dərhal cavab verə biləcəksiniz. Əks halda Elxan bəy də kömək eləyə bilər. Qumu, sən kömək eləyə bilməsin, biz kömək eləyə bilmirik. Qardaşın yanında qədər köməkçilər var orada, bütün əyaləti yığıb ora, maşallah o qədər səs gəlir orada. Sadəcə, Ceyhun bəy, mən sizə bir söz deyim. Bilirsən də, mən hər zaman tamaşaçılarımıza kömək eləyirəm. Aha, amma indi verəcəyim sualda bilmirəm sizə necə kömək eləyim. Sadəcə, mən oyun havalarını çox sevirəm, oyun havası. Oyun havası sevirsənmi, Qumu?
Bəli, o qədər çox sevdim. Oyna, kömək elə, elə kömək, elə kömək elə, gör nələr yazılır ora, qumur, elə kömək elə. Oyun havasını mən də çox sevirəm. Ona görə diqqətli olun, musiqi ilə bağlı bir sual olacaq bəlkə də. Yəni, baxın da. Sual belədir. Heç qar yağmayan hava hansıdır? Heç qar yağmayan hava hansıdır? Heç qar Heç qar yağmayan hava hansı hava? Hansıdır? Buyurun. Oyun havası. Ay! Ay nə gözəl, bravo. Nə gözəl. Oyun havası. Yağmır, nə bəs əsas məsələ odur. Məntiq. Elxan bəy. Təbriklər. Təbriklər. Mən Tarix Nadir kitabını yarıya qədər oxumuşam, başa düşmədim. Bu məntiqlə bağlı bir sual idi. Təşəkkürlər ötəsindən gözəl gəldiniz. Yenə də səsiniz. Ay Ceyhun bəy. Ceyhun bəy. Ceyhun bəy. Bayramdır, bayram. Orada bayramdır, bilirəm. O televizorun səsini bir balaca azaldın zəhmət olmasa, mən rica edirəm sizdən. Və keçək növbəti xanamıza. Hə, həll elədim. Buyurun, indi daha xoşbəxt olacaqsınız. Mən dedim. 5 növrəni, qardaş, bir yatırsınız. 5. Nəsəl? Mən əl vura bilmərəm, Qumu xanım atsın zəhmət olmasa, 5 nömrəli xananı. Yusuf müəllim nəsə açdı qaytardı axıya. Yusuf müəllim, mənə deyirsiniz? Nəyə bilim, valla. Mən açım yenə. Qumu atsın. Nəsə yarıya qədər. Açaq, 5-i. Açaq, açmayaq. Açın xanım, açın. Açıram. Qumu daha yaxşı açır bu xanaları. İndi görək, əli qurusun deyəcəklər, yoxsa nə deyəcəklər? Ay, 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 mama. Bu nə dəqiq xana seçməkdir bu tamaşaçılardan, mən bilmək. Hələ... Bax, sən özün niyə açmadın? 2 dəqiqədir verilişə başlamışıq, artıq 2 bankrot atılır. Niyə açmadın özün? Hə? Özün niyə açmadın? Dedi ki, Yusuf bəy keçsin bu tərəfə, amma mən düşürsün. Amma digər gələn növbədə gələn tamaşaçıların şansı boldur ya, maşallah. Demək olar ki, bütün bankrotlar açılıb və bütün xanalar doludur. Şansınız bol olsun. Aha. Çox təəssüf edirəm. Elxan, latadromu özün qarışdır. Mən oxumuram bəs. Oxuyursan, bir dənə latadromu zəhmət olmasa qarışdır. Mən oxumuram. Baxım. Və daha sonra Sevaya yazılan SMS haqqında məlumat verəcəyik. Və SMS-də... Bütün Azərbaycan və Azərbaycandan kənarda hətta... Bir dostumuz var. Vüqar müəllim Azərbaycana qədəm buyurub, Şəmkirə gəlib, onu da salamlayıram. Neyirsən orada? Dayan da, Erxan, dayanıb, dayanıb. O da sim nömrə alıb bu şovunun xətrinə ki, sim nömrədən SMS göndərsən. Xahiş eləyirəm, yazsın ki, Seva getsin. Getsinə səs versin. Vüqar müəllim, pullu oğlansız. Bir 100 dənə SMS göndərin mənim xətrimə, yazın ki, Seva qalsın. Gördüsünə gözəl, İsmail Hacı da. SMS-i göstərəcəm sizə. Düşmənlərimizdəndir. 54-63, 0-50 ilə əziz dostlar, 54-63. Növbəti. Bağlayaq. Yox, yox, elə yox. İstəsəniz qarışdıra bilərsiniz, bəlkə yenidən. Sevanı həyəcənlandırma, onun sizə onun sözü. Bu nehrə var idi, kənddə qarışdırırlar, yağ çıxırdı. Bunun içindən bal çıxırı. Bal çıxır, 2500 manatlar var orada. Hələ orada nələr var. Nələr var, hətta avtomobil də olacaq inşallah. Nələr var, nələr. İnşallah, inşallah. Valla, mən reallığı gördüm, mən belə oyunlara inanmırdım. Reallığı gördüm, həvəsə gəldim. Getdim evə, başladım, telefonu boşaldım. Elxan nömrən neçə idi? Ay Allah, sənə qurban olun. Neçə idi nömrən? De. Yox, indi çıxmasın, nə olar, ay Allah, sənə indi mən buradan çıxmasın. Neçə idi nömrən? 24-00. 24-00. Aha. Sakitçilik. 52-36. Elxana naidiyyəti var, o məhələ bilmədi. 52-36. Bu qədər, əziz dostlar. Və indi İFA gələcək Elxandan. İFA gələcək. Daha sonra Sevaya bir SMS gəldi. Verilişimizin əsasında bir nəfər ona SMS yazdı. Və gördü ki, mən efirdən danışıram. Dərhal yazılan SMS-lərin bir neçəsini pozdu. Əzizim, yazmaqda davam elə. Mənə yazın, mənə yazın. Zürəyimiz genişdir, biz hər kəsi sevirik. Elxan, buyur. Mənə yazın, mənə yazın SMS-lər. Mənim telefonuma heç kim girə bilmir.
aramızda her şey bitti. Ayrılalım diyen sen değil miydin? Ben ağlarken utanmadan arkana dönüp giden sen değil miydin? Aramızda her şey bitti. Ayrılalım diyen sen değil miydin? Ben ağlarken utanmadan arkana dönüp giden sen değil miydin? Hayırdır ne oldu, pişman mısın? Bir gece ansızın kapımdasın. Gerçekten acıdı, anlaman lazım. Benim için artık sen bir yabancısın. Yüzünü beni görmek istemiyorum. Yoluma çıkmasan iyi edersin. Sözlerim sana ağır mı geldi? Kalbimi kırdım, affedersin. Yüzünü beni görmek istemiyorum. Yoluma çıkmasan iyi edersin. Sözlerim sana ağır mı geldi? Kalbimi kırdım, affedersin. Sen değil miydin? Ben ağlarken utanmadan arkana dönüp giden sen değil miydin? Aramızda her şey bitti. Ayrılalım diyen sen değil miydin? Ben ağlarken utanmadan arkana dönüp giden sen değil miydin? Hayırdır ne oldu, pişman mısın? Ansızın kapımdasın. Gerçekten acıdı, anlaman lazım. Benim için artık sen bir yabancısın. Yüzünü beni görmek istemiyorum. Yoluma çıkmasan iyi edersin. Sözlerim sana ağır mı geldi? Kalbimi kırdım, affedersin. Yüzünü beni görmek istemiyorum. Çıkmasan iyi edersin. Sözlerim sana ağır mı geldi? Kalbimi kırdım, affedersin. Yüzünü bile görmek istemiyorum. Yoluma çıkmasan iyi edersin. Sözlerim sana ağır mı geldi? Kalbimi kırdım, affedersin. Bravo. Və bir daha buradan səslənirəm. Bizim layihə rəhbərimiz Əli bəy. Biz hər vasitə ilə Elxan rəhbər Əli bəy hər dəfə fərqli formada istəyir ki, tamaşaçılarımızın nömrəsi, yəni Latadromdan bəzən gec, artıq insanlarda da səbir tükənir ki, niyə mənim nömrəm çıxmır. Amma müxtəlif vasitələrlə biz istəyirik ki, onların nömrəsini çıxardaq. Məsələn, bu yaxınlarda Qumuya daha çox SMS göndərən bir tamaşaçımız var idi. Heç Latadroma ehtiyac olmadan nömrəsini səsləndirdik və telefon qazandı. Kupon qazananlar var, bəli. Kupon qazananlar var. İmişlidən Ziyadxan bəy xəttdə olacaq. Və bu gün əziz dostlar, səs vermə keçirdirik. Və hər birinizdən rica edirəm. Onsuz da boş SMS göndərin. Bu sizə xeyirdir. Ümumilikdə hər biri sizə xeyirdir. Nəyə görə? Bugün qalsın və ya getsin, Seva. Qalsın yoxsa getsin yazıb göndərirsiniz. Və biz orada hansı nömrə daha çox getsinə və yaxud qalsına səs göndəribsə, həmin insanı birbaşa alacaq. Nə xətdə sual verə bilərik? Nə yazsınlar? Bugün bunu həll eləyək. Görək Seva gedirmi? Bugün bir dənə Sevadır. Aha, yaxşı. 19:50-yə qədər Sevaya. Doğrudan. Belə layihə rəhbərini kim istəməz ki? Diqqətlə baxın, əziz dostlar. Bir təklif daha. Hədiyə üstündə hədiyə. Demək, Qumunun soyadını
kim dəqiq yazıb göndərərsə, həmin tamaşasımıza nə hədiyə olunur, qumu, nə, nə? Nə, nə, nə istəsə? Mən yaza bilərəm, gedim telefonu buradan. Yox da o hədiyələrimizə, belə kiçicik hədiyələr. Niyə elə kasıb yana hədiyələr verirsən? Daha böyük. Maşın daha böyük. Mən gedirəm yazmağa ocaq. Get, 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 əzizim, get. Parfüm var, qəşəng ev kəfəsi. Baxın, Tiagmus Butik'in bizə təqdim etdiyi, bax bu, xanımlar üçün nə gedir bu, qumu? Saat dəstidir də yəqin. Qolbaq. Baxın, qolbaq dəstidir. Bu, ha, bəli, bəli. Sən daha yaxşı deyərsən, əzizimdir. Qolbaq dəstidir təbii ki, Tiagnosdan. Baxın, belə bir gözəl qolbaq dəstini sizə hədiyə edəcəm. Kim düzgün yazıb göndərsə. Soyadını düzgün yazıb göndərən ilk tamaşaçımıza ya Tiagnosdan biz nömrəsini deyirik, xəttə alırıq və bu hədiyəni heç nəsiz bizdən qazanır. Sorğu sualsız. Və sabah verilişimizə gələrək. Gələrək, bəli, bəli. Gəlməyənə təqdim. Sabah yoxdur. Sabah yoxdur, sabah dincəlir. Nə pis oldu. Birinci gün gözləyirik sizi, əziz dostlar. Xəttə tamaşaçımız varmı? Ziyadxan bəy İmişlidən. Hər vaxtınız xeyir olsun, Ziyadxan bəy. Ziyadxan bəy. Necəsiz? Salam, necəsiz? Sağ ol, yaxşıyam. Yaxşı olarsınız da, ay Ziyadxan bəy. Bəs qalib gəlmişsiniz, qazanmışsınız, nömrənizi bax, bizim bu sevimli... Elxan. Bəli, Elxan niyə, niyə bax belə Elxan? Elxan Qaraxan oğlu sizə növbəti çıxardım. Mən bu günə həqiq deyəsən, səhv eləmişəm Elxanı çağırmışam. Nə paxıllıdır Yusuf, nə paxıllıdır. Səhv eləmişəm, bu günə Elxanı çağırmışam. Sizi təbrik eləyirik. Ziyadxan bəy. Ziyadxan bəy, necədir, bəyənirsiniz bizim şans şou layihəsini? Belə maraqla izləyirsiniz yəqin ki, darıxmazsınız. Özəlliklə də qumunun bankrotlarını elə sevirlər. Bəli, əlbəttə ki. Bəyənirlər. Çox sağ olun. Gəlin. Bəli. Keçək bizim gözəl belə sevimli xanalarımızın yanına və seçək. Və inşallah ki, sual xanasını açarsınız. Suallara düzgün cavab verib, 4 suala düzgün cavab verib, məhz 2500 manat qazanarsınız. İnşallah, inşallah. Seçək. Buyurun. 5-ci xanasını da zəhmət olun. 5-ci xana? 5-ci xana. 5 nömrəli xana açılıb artıq. Başqa xana seçməniz siz lazımdır. Siz ekrana zəhmət olmasa diqqətlə baxın, evdə sizdə yəqin. Ziyad xanım, neçə yaşınız var? Gənc görünür səsindən, gənc insandır. Neçə yaşınız var? Yəqin televiziya vasitəsindən... Ziyadxan 5 nömrəli xana açılıb. 16, söyləsin zəhmət olmasa. 16. 16 nömrəli xana. Açım da, yəqin ki, qəti qərarınızdır Ziyadxan bəy. Əli bəy. Ziyadxan bəy, bir dəqiqə xəttə gözləyin, mən sizdən çox rica edirəm. Mən istəyirəm, siz doğrudan da hədiyə qazanasınız. Əli bəy, siz özəlliklə, biz dəvət göndərdik birinə, sağ olsun, bir, iki, üç ay gəlirəm, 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 hə? İndi dəvət elədik, demədik ki, hər gələni bu cürə yola sal, hə? Bax gör, indi neyinik, bax gör, nə xariqələr yaradır. Beləliklə, 16 nömrəli xana... Açılsın. Bəlkə açılmasın. Məndən səbəb istəyik gəlməz. Dəqiq. Açaq. Açaq. Sən belə bəni bəyənmədin də, nə deyim ya? Açaq. Açılsın. Açıram. Ay Allah! Çox peşəkarcasına qumu, mən səni təbrik edirəm. Bugün nə olub, mənim əlim heç kimə düşmədi. Təəssüflər, ay Ziyadxan bəy, mən dedim ki, diqqətli olun. Amma qumuluq deyil, bu həqiqətən belədir. Bu qədər xanaların içində gedib 16, yəni o sonuncu xanada nə işiniz var da, Ziyadxan bəy? Mən buradayım, yəqin ona görə istədi ki. Üzülmə, qumu, üzülmə. Və reklamlara ayrılırıq, əziz dostlar. Nömrə, sualı səsləndirmək istəyirəm. Baxın, əziz dostlar, kim, bax, bizi izləyən tamaşaçılar arasında kim, bax, bu qumralın, bu gözəlimizin soy adını dəqiq bilirsə, yazıb 88-78-ə göndərsin. Biz Latadromdan onun nömrəsini çıxartmadan
dərhal xəttə alacaq və inşallah ki, nələr qazanacaq onu hər kəs görəcək. Qumralın soyadı necədir? 8878-ə yazın, göndərin. Və indi reklamlara ayrılacaq, əziz dostlar. Mən istəyirəm, xatırladım, bilirsiniz, paytaxtımızda taksi sifariş növləri çoxdur. Yəni, 30-dan çox taksi sifariş növ var. Amma mən Omega taksini istəyirəm, xüsusilə vurğulayım, əziz dostlar. Və Omega taksidən əgər istifadə eləmək istəyirsinizsə, sifariş vermişsiniz, bəs görək bizim taksi hardadır, gəlirmi, ümumiyyətlə, bax o məsələləri bilmək üçün burada mən sizə göstərəcəm. Məhz, əziz dostlar, Play Market-dən yükləyirsiniz, bax bu, görürsünüz, Omega taksi. Bax, bunu yükləyirsiniz özünüzə və izləyirsiniz ki, sifariş verdiyim taksi sürücüsü haradadır, hara yaxınlaşır, qiyməti nə qədər edəcək. Bax, bunları sizə daha ətraflı məlumat verəcəklə çox sərfəlidir. Bakı üçün 0404, Sumqayıtda yaşayan tamaşaçılarımız 6555, Gəncədə yaşayan tamaşaçılarımız isə məhz 20, Ulduz 2020 nömrəsinə taksi sifariş verirlər. Kontra ehtiyac yoxdur. Zənglər pulsuzdur, onlar özləri sizə dərhal zəng edirlər. Bax, bu gözəl, pulsuz olan şeylər qumu, hər biri gözəldir. Amma bununla yanaşı, bu iki ay ərzində, yəni mart ayının ikisi, bax, bu aylar ərzində kim daha çox həmin o taksi sifarişi veribsə, elə bax, bu dəqiqədən etibarən də bugündən Omega taksidən sifariş verin, əziz dostlar. Çünki mart ayının ikisi onlar sizə 10.000 manat pul qazandıracaqlar. Bir daha söylüyorum, 10.000 manat. Bunu canlı-canlı şans şovda görəcəksiniz, əziz dostlar. Təşəkkürümü bildirirəm. King Elektrik Məişət Avadanında xüsusi təşəkkürlər. Bütün məhsullar 50% indirimdədir. Və ən əsası, bir daha söylüyorum, əlaqə nömrələri belədir. 070-777-0303. Elşən bəyə zəng edirsiniz. Ürəyiniz nə istəyir? Sizə hədiyə eləyəcək. Sözün əsl mənasında hədiyə eləyir. Qiymətlər çox sərfəlidir. Bir nömrə çıxart qumu. Mən də zəng eləyəcəm Elşən bəyə. Görüm ki, orada yeyib içmək yox deyə qumu. Orada yeyib içməkləri bişirən heç nə verilmir ki hədiyyə. Beləliklə. Nəyə görə? Və son 4 rəqəmini söylə və tamaşaçılarımıza göstər, əzizim. Son 4 rəqəmimiz 59-64, 51-lə. 51-lə, 0-51-lə, 59-64? Bəli. Aha. Təbrik edirik. Və bir nömrə də mən çıxardım, əziz tamaşaçılarımız. Beləliklə, latodrom işə düşsün. Dayandıq. Dayandıq, hə. Getdi. Seva, sənin xətirinə çıxardıram, əzizim. Ya qalacaqsan, ya gedəcəksən bugün. Amma o məsələyə də qayıdacam, onu mən niyə elədim? Oh, nömrəyə baxın, dostlar. 11-71, 0-70-dən, yəni azərsilə yönləndirmə bir nömrədir, 11-71. İndi biz gedirik reklamlara, amma bir söz deyim, əziz dostlar. Sevaya SMS gəldi veriliş əsnasında, SMS gəldi və SMS-də yazılmışdı. Nə yazılmışdı? Reklamlardan sonra deyəcəm, əziz dostlar. Beləsi olmayıb. Taksi sifarişinə görə 10.000 manat qazan. Omega taksi sifariş et. Müsabiqədə hər sifariş iştirak edir. Ulduz 0404-ə zəng et. Tez gələcəyik. Qiymət 1 manatdan. Mən səfəttim, ürəyimə yazdım adını, qoymadın yaşamağa eşkin dadını, qədrimi bilmədin. Dəyərli izləyicilər, avtomobil sözünü 88-78-ə çoxlu-çoxlu göndərərək mart ayının 21-ə kimi, 21-i də daxil olaraq, bax bu gözəl avtomobili, Niva avtomobilini mən sizə hədiyə edəcəm.
yazın SS878'e avtomobil sözünü gönderin gelsin. Herkese uğurlar. Bize gelmiş, bize gelmiş, bize gelmiş, yalvarırım bize gelmiş. SS8 nömrəsindən yazıblar ki, sizin yeni komandanız. Aha. Çox gözəldir, möhtəşəmdir. Çünki daxilləri təmizdir, daxilləri. Dünyanı yarı yarımçıq görən bu Seva var. Ha? Yəni yarısını qaranlıq görür, yarısını aydın. O daha başqa cürə deyirlər, gözəlliyi verir. 61-81-dən yazıblar. Seva, öpürəm sənə. Bəli, Seva. Sən bu şans şolahəsində doğrudan çox
Yəni uğurlara imza attın, bizə dəstək oldun və dəfələrlə çağırdıq. Amma görürəm ki, əzizim, sənə də gəlib o SMS-lərdən bilirəm. Sən o show business nümayəndələrdən deyilsən ki, nələrisə... Mən bildim, hiç xəbər bildim. Amma, bu da Elxandır, Elxan. O Elxan ki... Bu yaxında vəzifəsini artırıblar, yəni... Təəssüflər, təəssüflər. Əziz tamaşaçılarımız, siz baxmayın, bu məsələlərə baxmayın. Siz öz... SMS-lərinizi göndərməyə olun, görək kumunun soyadı necədir, kim dəqiq bilsə, həqiqətən böyük bir hədiyə təqdim edəcək dostlar. Yəni, düşünməyin ki, hansısa bir, yəni bir sahədə bir əşk olacaq. Yəni, söylədiyi hətta qızıldan olan həmin o dəsti və daha nə? Mən ipucu verim tamaşılarımıza. Aha, bəli. Deməli, Qumral bağımız balaca idi, biz onun maması ilə, babası ilə efirə çıxırdıq. Orada Tərənə xanım o soyadı daşıyırdı. Demə. Deməyəcəm, yox, deyərəm heç. Qumu, bilirsən səni hardan salamlayırlar? Hardan? Neft daşlarından, dənizin tam ortasından, gəmidə. Ay, Allah sizləri qorusun. Vəlican bəy, eşq olsun, salamlar. Xəttədir? Bəli. Salamlar. Salamlayırıq sizi, xoş gördük. Vəlican bəy, necəsiz? Adı necə oldu? Vəlican. Vəlican bəy, salam. Sonunda can var, yeganə ölkəyik ki, sonunda can var. Yəni, necəsiz Vəlican bəy? Uşaqdır? Yox, orada bir şəhərci var, Rus dənizin ortasında. Orada televizor vasitəsindən də izləyə bilər. Yəqin indi ailəlikdən izləyirlər. Aha. Hə, televizorun sadəcə səsini bir balaca azaldın. Aha, indi əlaqə. Çünki gör haradan, yəni dənizin ortasından qeyri-adi bir zəng oldu. Aha. Elxan, sağ ol, gör sonunu çıxartdım. Dibindən çıxartdım da ona görə. Əslində... Dənizin dibindən çıxardım. Bəli. Aha, Vəlican bəy, indi xətti azıq aldıq artıq. Almışıq. Necəsiz Vəlican bəy? Alo. Dalğa var, yəni ola bilər dənizdə. Vəlican bəy, bizi eşidə bilirsiniz siz. Necəsiz deyirik, xoş gördük sizləri. Uşaqlar, telefonu belə tutun, bəlkə... Yox. Necəsiz, Vəlican bəy? Ya, alınmadı. Alınmadı? Yox. Nə alınmadı, Vəlican bəy? Ha? Nə alınmadı? Danışan bilmirəm, ha? Hə, mənlə danışdım. Bax, elə mən həmin adamım. Hə, o bayaqdan danışan əməkdar. Necəsiz? Keyfiniz, əhvalınız? Eşdirəm sənə. Gözəl. Mən də sizə eşdirəm. Necəsiz? Keyfiniz, əhvalınız? Sağ ol, Allah tümən olsun. Gözəl. Qumunu tanıyırsınız da bizim Qumral xanımı? Bəli. Hə, bax, o sizin nömrənizi məhz bizim latadromdan çıxartdı və istəyir ki, 2500 manat qazandırsın sizə. Necə fikirdir? Yaxşı. Yaxşı? Yaxşı fikirdir. Bu yaxşı olar da, gözəl. O zaman belə eləyək. Xanalar, televizordan görə bilirsiniz də hazırda bizi. Xanalara baxın, xanalara. Və ürəyiniz istədiyi xananı söyləyin, biz açaq. Qumu da sizə sadə bir sual versin. Bu minvanla 2500 manatı qazanaq inşallah. Qazanaq inşallah sonra. Da, tək ki qazana bilək. Buyurun. Vav, Qumu, bugün kim gəlib, hətta kim? Kim gəlib? Yeyib içmək var, qomu, yeyib içmək. Buyurun, Vəlican bəy, hansı xananı açaq? Vəlican bəy? Bəli, eşdirəm. Hansı xananı açaq? Pasun susat. Yox, biz istəməklə açmaq olmur, da o seçimi siz etməlisiniz. Bizə qəti şəkildə olmaz. Etməyə baxıram. Bildim, hansı kanal açaq, artıq bizdə yazandı. DTV-də. DTV-dəsiz, Dünya TV-də. Ha. Biz də oradayıq, bə görmürəm axı sizi. Ay Vəlican bəy, zəhmət olmasa bir dənə xana seçək. Qoy izah edin, Vəlican bəy,
Demek 1, 2, 3, 4, 6, 7, 8, 9, 11, 12, 14. Hansını açım? Ola ben görmürüm ne burada? Ben deyirəm de size bakın. 1, 2, 3, 4, 6, 7, 8, 9, 11, 12, 14. 14. 14. Ya Allah. Bismillahirrahmanirrahim. Sual. Sual. Təbrik edirik. Vəlican bəy, diqqətli olun. İndi biz sizə sual səsləndirəcəyik. Suala düzgün cavab versəniz, 2500 manat uğrunda mübarizəyə qoşulacaqsınız. Beləliklə, sadə bir sual verəm. Baxın, görün nədir. Bak. Bundan gözəl sual ola bilməz. Qırıldığı zaman işləyən şey nədir? Qırıldığı zaman işləyən şey nədir? Xatırladaq ki, 10 saniyə vaxtımız var. 10 saniyədə. Başa çıxmadım, digəti. Qırıldığı zaman, yəni o qırılır, amma işləyir. Nədir o sizcə? Qırıldığı zaman işləyən. Nədir? İşlənən şey nədir? Bəli. Qırılan zaman işləyir. O nədir ki, qırılır, amma işə yarayır da, yəni. Bitti, vaxtımız bitti. Çox təəssüf. Buyurun. Vaxt bitti, cavab? Cavab var. Yumurta. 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 Yumurta pensiyaya çıxır. Yumurtalar gəl, alqışlar gəlsin. Alqışlar, bravo. Bravo, tamamilə doğrudur. Doğru. Tamamilə doğrudur. Gözəl. Yumurta, yəni qırırsan, bişirə bilirsən. Artıq istifadə mən elə bilmə insan ürəyindən söz. İnsanın ürəyini nə qədər qırırlarsa insan növbəti sənə... xana, növbəti xana Vəlican bəy. Aha. Ara gəl, yenidən əlaqə yaradarıq, davam eləyəcəyik. Ev daşlarda orada havalar biraz çovğunluq keçir. Aha. Demək, Ayqumu, gəl, Ayqumu, gəl, sənə bir sürprizim var, gəl. Yenə də var. Yeyib-içmək nə məsələ idi, ay Yusuf, görün, yeyib-içmək var. Bu gün yeyib-içmək var, dəhşət. Xəttə yenə də tamaşasımız var. Qum, onu da gözləyə burada, getmə. Hə. Bir sehirli bir, nə deyək? Vəlican bəydi yenə. Yox. Başqa. Bu başqa can bəydi. Başqa da. Hə, alo. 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 Necəsiz, Mahir bəy? Sağ olun, siz necəsiz? Biz yaxşı, siz necəsiz? Keyfiniz, əhvalınız? Yaxşı, yaxşı, yaxşı. Mahir bəy, bəyənirsiniz bizim verilişimizi? İlk öncə gəlin oradan başlayaq, şans şov layihəsini. Bəli, bəyənirəm, hər dəfə baxıram sizin verilişinizə. Ay, nə gözəl, nə gözəl, nə gözəl. Və biz sizə, inşallah, istəyirik ki, 2500 manat qazandıraq. Ya Allah deyək, başlayaq. Getdik. Hansı xananı açaq? Qumu, kömək elə bax bu tamaşasımıza, yaxşı məzizim. Kömək eləyəm. Kömək eləyərsən, bankrot açmasın. Çalışar, amma bizə mən eləyə bilmərəm, olmaz. Buyurun. İcazə yoxdur. Buyurun, xana seçək. 4 rəqəm olsun, 4. 4. 4. Gəti qərarımızı və da yenidir. Və beləliklə, 4 nömrəli xana açılır. Super oyun. Ay. Tamamilə doğrudur, super oyun. Super oyunda biz sizə nə hədiyə eləyirik? Baxın, biz sizə nə hədiyə eləyirik? Sabah, yəni evinizdə oturursunuz, istirahat edirsiniz, sabah bizdə iş günüdür. Birisi gündə onu kimi. Bilin. Həftənin birinci günü gəlirsiniz, Elxan bəyi götürür, aparırsınız. Ara. Yiyib içməyə, burada nə var ki? Və Elxan bəy gələndə ora sizə Brent bizim tərəfdən bir telefon. Ay, nə gözəl. Bir telefon hədiyə eləyəcək. İki qapıdan. Elxan bəy. Amma. Hə, elə yiyib içmək. Yiyib içməyin dalınca gəliblər. Xəbərim var. Yiyib içməyin dalınca gəliblər. Mən bankrot eləmsə, xanalar bir qırağa. Hədiyəm qalmayıb. Elə bildim, yiyib içmək. Telefon gətirəcək Elxan bəy. Amma. Ha, bax, bu amma nədir? Aması da var. Sual verəcəyik. Suala düzgün cavab versəz, Elxan bəy də telefon da sizin olacaq. Yəni sonra Elxan bəyi geri qaytarında yola salın, telefonu sizə verəcəm. Xalqa lazımdır. Xalqa lazımdır. 30 ildir can qoyur. Hazırsınızmı? Sualı səsləndirimmi? Hazırsınızmı? Səsləndirim. Hazırım. Tamam. Bax, sadə bir sualdır. Yəni inanıram həqiqətən bu haqda eşitmisiniz ha. Baxın, diqqətli olun. Xalq musiqisi necə yaranıb? Bundan gözəl sual
Elxan bilir cavabı ama Elxan bilirsən de. Xalq musiqisi necə yaranır? Elxan bilməz. Elxan üç ailədə əzilli var. Gəl bilməzsin. Hüququ bitirib, dinçlansıq, nə bilim, hər şey qarşı bir-birinə. O da ki, asan bir şeydir. Dəqiq fikirləşin. 4-cü sinifdə keçdiyiniz. Yeganə bitirmədiyi yer həyatdır. Hələlik həyatını bitirib. Dərk elib, uşağım da, 18 yaşım var. Cavab. Cavab. Təəssüflər, artıq vaxt bitib. Buyurun, sonuncu olaraq cavab. Kömək eləm, bir dənə dəvət eləməyəcəklər çünki verilişə. Ona görə ucə rəhbəriniz deyir ki, onun kömək eləm. Təəssüflər, biz sizlə sağollaşmaq məcburiyyətindəyik və cavabı söylə qısa olaraq. Mən efirə çağırmayacaq, dostum, aramızı pozma, mənim 40 illik dostumdur, 40 illik dostumdur. Xalq arasında formalaşır. Bax, bu cürədə yaranır bizim xalq musiqilərimiz. Təşəkkürlər, təşəkkürlər. Və gələn var, əziz dostlar. Vəlican neft daşlarından bizi gözləyir. Artıq daşı daş üstə qoyub, daşı töküb ətəyindən deyir ki, Qumral xanım, hansı xananı açsın Vəlican bəy? Açsın 8-ci xananı. Ay, 8. 8. Açın. Beləliklə. 8-i. Sual. Sual, təbriklər. Təbriklər, diqqətli olun. Diqqətli olun. Sual səsləndirəcəm və suala düzgün cavab versəniz, 2500 manat uğrunda mübarizədə cəmi 2 xananız qalır. Beləliklə. Qar qız operasını kim bəstələyib? Qar qız operasını kim bəstələyib? Vaxt getdi. Mən desəm, məni verişə çağırmayacaqlar bir də. 10 saniyə vaxtımız var və yaxınlaşırıq. Beləliklə, cavab. Bitti vaxtımız. Cavab. Qarqız operasını kim bəstəliyib? Bəstəliyib, bilmirsən. Kim bəstəliyib dediniz? Vaxtımız bitti, çox təəssüflər olsun. Təəssüflər, təəssüflər. Təəssüflər. Bəli, cavab isə Nikolay Rimski-Korsakov. Cavab belə idi. Təəssüflər. Təəssüflər. Bəli, Karlsson. Vaxt bitti və biz... Vaxt bitti, əziz dostlar. Və indi isə kimi dəvət edirik, qumu? Kimi dəvət? De görüm, sən yaxşı bilirsin. Özünün telefonu da var. Dünən Qumu xanımı sevən, həddindən artıq çox sevən, təsəvvür edin, evində Qumunun şəkilləri. Qonşusuna da deyir ki, sağ Allah, bu şəkilləri vur divarma. Nömrəsində bütün dost tanışın adı Qumu, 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 Qumu. Pərəstişkarındır, sevənindir. Və səni burada gördü, ən çox SMS göndərən o xanım oldu. Və hətta dünən də xətti aldı onu. Və danışdıq ondan və hədiyə də qazandı üstəlik. Və indi gəlib ki, sənlə baba belə dursun, çıx, bir selfie eləsin, elə onların acığına. Buyursun Samirə xanım. Necəsiz? Maşallah, maşallah. Həyəcanlanmayın, qumudur, özüdür, baxın. Əslində, bəli, biz pandemiya şərtlərini biraz... Olsun, daha iyi, sən bilir, amma sevgidən irəli gəldi, sevgidən. Ha, qumudur, özüdür, şoxdasız hələli, yoxsa? Yox, niyə ki şoxdadır, mən hər yerdə, mən demişəm, izləyicilərim. Qəşəkdir, yaraşır. Nə qədər SMS göndərmişdiniz? Bir xeyli SMS göndərmişdiniz. Pulu kimdən aldı? 94 qəpik, neyə görürsən, məni sevənlər, görürsən. Qumu xanım üçün dəyər. Seva üçün gedmək Qumu lazım. Qumu xanım üçün dəyər. Alqışda da. Niyə alqışda? Haa, alqışda. Şam yeməyi qazanmışsınız. Neçə nəfər gəlir? Parasız məni. Yox, Qumu, 4 nəfər gəliblər. Bizdə də kart 2 nəfər itindi. Nətər eləyək onu? 4 nəfər gəlmişsiniz. Hə. Qumu ilə mamaz... Siz yiyə bitməyəsiniz? Bəyi SMS-i nəyə göndərdiniz? Mama da buradadır. Görürsünüz, nə gözəl izləyicidir. Mama necəs? Evdəki mamam, yox, o da bizim xanımın maması. Necəs mama? Necəs? Əziz mamamız. Üç xanım. Üç xanım. Həmən yox. Brent House-a təşəkkür edirik bu arada. Brent House-dan iki nəfəli şam yeməyi qazanıb. Gedin yeyinçin, yəni siz yeyinçin. Mən burada ümumiyyətlə nəyə yarayıram, onu bilməm. Verin hədiyəsini, çıxsın, geçsin. Sağ olun xanım, Samirə xanım, var olun.
Hardan tutacağım her olsun. Tebrik ederik. Nuş olsun. Telefonunuz hardadır? Biz söz vermişdik, and içmişdik ki bir şəkil də çəkdirək. Telefonunu verin zəhmət olmasa. Olar mı xanım telefonunu? SMS-ləri pozmayın. Siz də məni çox sevirsinizsə, Dünya TV-də SMS gəlib ki, telefon borcuna görə, yəni qumuya səs göndərib, yaxınlaşın. Mən də özümü salım şəkildə, sonra pozarsınız. Mən o tərəfdən durmalıyam. Mən də durum yoxsa? Kameradadır. Niyə belə eləyiz ki? Bahalı telefon oldu belə. Ha. Ay, ekran. Şil əbədi olaraq getdi bizim verilişimizdən. Siz sağ olun, biz də təşəkkür edirik. Gələn ayaqlarınız halal xoşunuz olsun. Can, bizə də. Halal xoşunuz. Gəlin, keçin, əyləşin, zəhmət olmasa burada. Hələ bir sürprizim var. Qumu indi canlı-canlı ifa eləyəcək, verilişimiz bitir. Buradan eşidin. Yəni, Elxan, biz gedək, əzizim. Biz gedək, burada nələr olacaq, nələr. Təşəkkürümü bildirirəm, Elxan Qaraxanoğlu buyum bizlərlə idi. Ya, biz aparmadılar, qardaşım, biz aparmadılar. Mən səfəttim. Mən səfəttim, ürəyimə yazdım adını. Qoyum adını yaşamağa eşkin dadını. Qədrimi bilmədin, aynan kör adam. Fərk elədin bu cür qadını. Mən səfəttim, ürəyimə yazdım adını. Qoyum adını yaşamağa eşkin dadını. Qədrimi bilmədin, aynan kör adam. Fərk elədin bu cür qadını. Yalandan sevirmiş məni Qəlbimin qatili, ürək düşməni Gör məni nə hala saldı nə insan Az qalıb ürəkdə unutsun səni Gör məni nə hala saldı nə insan Az qalıb ürəkdə unutsun səni Mən səfəttim ürəyimə yazdım adını Qoyum adını yaşamağa eşkin dadını Qədrimi bilmədin, aynan kör adam Tərk elədin bu cür qadını Mən səfəttim, ürəyimə yazdım adını Qoyum adını yaşamağa eşkin dadını Qədrimi bilmədin, aynan kör adam Tərk elədin bu cür qadını Yalandan sevirmiş məni Qəlbimin qatili, ürək düşməni Gör məni nə hala, saldı nə insan Az qalıb ürəkdə unutsun səni Gör məni nə hala, saldı nə insan Az qalıb ürəkdə unutsun səni Mən səfəttim, ürəyimə yazdım adını Qoyum adını yaşamağa eşkin dadını Qədrimi bilmədin, aynan kör adam Tərk elədin bu cür qadını Mən səfəttim, ürəyimə yazdım adını Qoyum adını yaşamağa eşkin dadını Qədrimi bilmədin, aynan kör adam Tərk elədin bu cür qadını Səfəttim ürəyimə yazdım adını